Avtomobil üzərində istənilən reklam xarakterli təsvirlər qanunla qadağan edilib. Bu qaydaları pozanlar cərimələnəcək. Bunu Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev deyib. O, reklam xarakterli informasiyalar olan təsvirlər üçün sertifikat almaq lazım olduğunu bildirib. Kamran Əliyevin sözlərinə görə, avtomobilin şüşəsində satılır yazısı yapışdırmaq da reklamdır. Avtomobilin hansı şirkətə məxsus olduğunu bildirən ad və ya loqotip isə reklam hesab olunmur. O, bütün bu deyilənləri yeni qanunvericidə əksini tapdığını söyləyib. Nəqliyyat vasitələrində reklam yerləşdirilməsi qaydalarının pozulmasına görə fiziki şəxslər üçün 50, vəzifəli şəxslər üçün 150-200, hüquqi şəxslər üçün isə 500-2000 manat cərimə müəyyən edilib.